Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsində nümayiş etdirdiyi peşəkarlıq, döyüş qabiliyyəti, malik olduğu müasir silahlar və qazandığı qələbə hələ də beynəlxalq ictimaiyyətin, hərbi siyasi idarələrin və mətbuatın diqqət mərkəzindədir. Bununla bağlı növbəti təhlil Amerika Birləşmiş Ştatlarının məşhur Washington Post qəzetində dərc olunub. Rus tankları məhv edilir. Onlara müasir müharibələrdə hələ də ehtiyac varmı? Adlı məqalə Rusiya-Ukrayna müharibəsinə həsr olunsa da, Azərbaycanın 44 gün davam edən vətən müharibəsindəki zəfərinə də yer verilib. Müəllif Max But yazır ki, Türkiyə istehsalı olan Bayraktar pilotsuz uçuş aparatları və İsrail istehsallı silahlar Azərbaycanın 2020-ci ildə qazandığı qələbədə mühüm rol oynayıb. Onun sözlərinə görə, 2-ci Qarabağ savaşı zamanı Ermənistanın hərbi texnikasının 47%-i məhv edilib və ya zədələnib. Məqalədə həmçinin Army Times qəzetində dərc olunan bir materialdan da stat gətirilərək göstərilir ki, PUA-ların dəqiq zərbələri düşmən tanklarını tamamilə məhv edir və ya onların hərəkətlərinə mane olurdu. Max But Rusiya-Ukrayna müharibəsi barədə yazır ki, Ukraynalılar hələ də Türkiyənin Bayraktar PUA-larından istifadə edirlər. Açıq mənbəli hesabatlar göstərir ki, Ruslar 300-ə yaxın tank və 500-dən çox zirehli texnika daxil olmaqla 1600-dən çox maşın və texnika itirib. Burada Amerika Birləşmiş Ştatlarının Ukraynaya dəstəyi ilə yanaşı Türkiyə istehsallı silahların istifadəsinin də əhəmiyyəti xüsusi vurğulanır. Müəllif Ukraynada davam edən müharibənin texniki tərəflərini də analiz edib. O yazır ki, Rusiya tankları göstərildiyi kimi güclü deyil. Əgər Rus tankları daha yaxşı olsaydı, indiki durum yaranmazdı, deyə o əlavə edib. Məqalədə tanklar üçün zirehin önəmi də vurğulanıb. Qeyd olunub ki, müharibədə zirehli tanklara üstünlük verilməsi daha az itki deməkdir. Məsələ tanklara sahib olmaqda yox, onların texniki təminatındadır. Bu məsələdə bütün tərəflər yekdildilər ki, Rusiya öz tanklarından pis istifadə edir və Ukrayna bundan yararlanır, deyə o əlavə edib. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqliyi münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə qərar imzalayıb. Dövlət başçısının qərarı Türkiyənin rəsmi qəzetinin 23 mart sayında dərc edilib. Bununla da Şuşa bəyannaməsi Türkiyədə qüvvəyə minib. Xatırladaq ki, Şuşa bəyannaməsi 2021-ci il iyunun 15-də Şuşa şəhərində imzalanıb. Sənədi Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyənin dövlət başçısı Recep Tayyip Erdoğan imzalayıb. Bəyannaməyə əsasən tərəflər Türkiyənin Azərbaycanın işğalından azad edilmiş ərazilərində Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyətinə verdiyi töhfənin regiondakı sülhün, sabitliyin və rifahın təmin edilməsində mühüm rol oynadığını vurğuluyor. Azərbaycan Respublikası və Türkiyə Respublikası müstəqillik, suverenlik, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı dövlətlərin daxili işlərinə qarışmamaq prinsiplərini rəhbər tutaraq müttəfiqlik münasibətlərinin qurulmasının siyasi və hüquqi mexanizmi izimlərini müəyyən edir. Xarici siyasət sahəsində əlaqələndirmənin və müntəzəm ikitərəfli siyasi məsləhətləşmələrin həyata keçirilməsinin vacibliyini qeyd edirlər. Bu istiqamətdə Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında yüksək səviyyəli strateji əməkdaşlıq şurası çərçivəsində fəaliyyətlərin əhəmiyyətini vurğulayırlar. Qeyd edək ki, fevralın 12-sində Prezident İlham Əliyev Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin təsdiq edilməsi barədə Azərbaycan Respublikası qanununu imzalayıb. Ukrayna Xarici İşlər Nazirliyi beynəlxalq ictimaiyyətə müraciət edib. Bu barədə Nazirliyin Twitter səhifəsində paylaşım edilib. Rusiyanın Ukraynaya müdaxiləsi bütün dünyanı ərzaq böhranına sürükləyə bilər. Ukrayna qlobal ərzaq təhlükəsizliyinin qarantlarından biridir. Deməli, Ukraynaya yardım həm də dünyanı aclıqdan və qıtlıqdan qoruyur, deyə Nazirlikdən bildirilib. Ukrayna hərbçiləri ötən gün ərzində Rusiya ordusunun 7 tankını, 2 piyada döyüş maşınını,
6 artilleriya sistemini və bir neçə hərbi avtomobilini məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının operativ məlumatında bildirilib. Bundan başqa, Ukrayna müdafiəçiləri bugün ərzində Rusiya ordusunun 7 hücumunu dəf edib və 3 BMP-3-ünü ələ keçirib. Həmçinin hava hücumundan müdafiə bölmələri düşmənin hava hədəflərini, yəni 2 PUA, 4 təyyarə və 1 Toçka-U raketini məhv edib. Rusiyanın Ukraynaya qarşı müharibəyə başladığı fevralın 24-dən indiyədək 121 Ukraynalı uşaq öldürülüb, 167 az yaşlı isə yaralanıb. Bunu Ukrayna Ali Radasının insan haqları üzrə müvəkkili Lyudmila Denisova bildirib. Onun sözlərinə görə Kiyev vilayətində 61, Xarkovda 41, Donetskdə 40, Çernigovda 32, Nikolayevdə 24, Kiyev şəhərində 16, Jitomir və Xersonda 15 və Sumidə 14 uşaq müharibədən zərər çəkib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Avropaya səfərə yola düşüb. Bu barədə Ağ Ev lideri Twitter hesabında məlumat paylaşıb. Prezident səfərinin məqsədini açıqlayıb. Mən beynəlxalq ictimaiyyəti Ukraynaya dəstək vermək və Putinin seçdiyi müharibə üçün ciddi iqtisadi bədəl ödəməsini təmin etmək üçün Avropaya gedirəm deyə o əlavə edib. Müharibə ən gecə may ayında bitəcək. Ukrayna qalib gələcək. Bunu Ukrayna Prezidenti Ofisinin rəhbərinin müşaviri Aleksey Arestoviç Haber Global'a müsahibəsində deyib. O, həmçinin bildirib ki, Rus generalları Putini aldadır. Arestoviç müsahibəsində Ukraynaya göstərilən dəstəyə görə Türkiyəyə təşəkkür deyib. Azərbaycan ərazisində yağıntılı hava şəraiti davam edəcək. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib. Onun sözlərinə görə, Bakıda və Abşeron yarımadasında martın 24-dən 25-i səhərədək hava şəraitinin ara bir yağıntılı olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə yağıntının intensiv olacağı, sulu qara keçəcəyi ehtimal olunur. Azərbaycanın rayonlarında martın 26-sına dək qeyri-sabit hava şəraitinin davam edəcəyi, ara bir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntının intensiv olacağı, şimşək çaxacağı və dolu düşəcəyi ehtimal olub. Qərb küləyə əsəcək, ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Çaylarda sululuğun artacağı, Lənkəran, Astara bölgəsinin bəzi çaylarından isə qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir deyə o bildirib. Xidmət rəisi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı olduğunu da qeyd edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.